Bugün günorta saatlarında Bakının Səbail rayonu Batandart qəsəbəsinin sürüşmə olan ərazisinə elektrik enerjisinin verilişi dayandırılıb. Bu barədə Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Tanrıverdi Mustafayev məlumat verib. Onun sözlərinə görə, təmsil etdiyi qurumun əməkdaşları hazırda hadisə yerində araşdırma aparır. Stat, əməkdaşlarımız hadisə yerindədir. Bəzi təhlükəli yerlərə artıq elektrik enerjisinin verilişi dayandırılıb. Xatırladaq ki, bugün günorta saatlarında Bakının Batamdart qəsəbəsindən 20-ci sahəyə gedən yolun kənarındakı yamacda sürüşmə aktivləşib. Hadisə nəticəsində həmin yolda hərəkət məhdudlaşdırılıb və yamacda yerləşən 8 fərdi yaşayış evinin sahibinə evləri müvəqqəti boşaltmaq tapşırılıb.